Fransa prezidenti Emmanuel Macron Île-de-France bölgəsinə səfər edib, lakin insanlarla görüş xoş xatirələrlə yadda qalmayıb. Belə ki, sakinlərlə söhbət əsnasında kimsə ona tərəf pomidor atıb. İsti havalar fonunda Hindistanda zibil poliqonunda dəhşətli yanğın qeydə alınıb. Yanğın çətinliklə də olsa nəzarətə götürülüb. Amma yeni dehlidə tüstü və qoxu səbəbindən nəfəs almaq çətinləşib. Baş nazir əhaliyə isti havalarda yanğın təhlükəsizliyi qaydalarına riayət etməklə bağlı çağırış edib. Yanğının siqaret kötoyundan başladığı ehtimal olunur. Çəkiliş zamanı Hollywood ulduzu Alec Baldwinin əlindəki tapança anidən açılıb. Kinomatoqraf Alina Hutchins təsadüfən öldürdüyü o anların kadrları yayılıb. Bu görüntülərdə Hutchinsin ölməzdən əvvəlki son anları da əks olunub. Kadrlara Baldwinin silahı çəkdiği və hadisənin baş verdiyi anlar həqiqə olunub. Hadisədə daha bir əməkdaş yaralanıb. take the gun out and then they take as as it clears as the barrel clears over turn the cock the gun over I turn the cock the gun goes off Patron adlı Jack Russell cinsindən olan it Ukraynada qəhrəmana çevrilib. Patron Rusiyanın şimaldakı Tchernigov şəhərinin kənarında partlanmamış minaları tapır. Instagramda minlərlə izləyicisi olan it digər təcrübə xidmətçi şəxslərinə də stimul olur. Sivasda doğuş sancısı çəkən qadın xəstəxananın qarşısında avtomobildə uşaq dünyaya gətirib. Dərhal ana və körpəni xəstəxanaya çatdırıblar. Hər ikisinin səhhəti yaxşıdır. Dünyaya gələn uşağın cinsiyəti qızdır.